Subay kızsınız da, yani size indi belə deyim, müştəri gözündən də baxan analarımız var. Evdə biri qaynına bəyənmək istəyər, biri qardaşına bəyənmək istəyər, biri oğluna bəyənmək Aydan istəyər. Yəni nə ilə özünüzü bir belə deyim, gələcəyin gəlin namizədi kimi özünüzü nə ilə bəyəndirmək istəyərsiniz ekran qarşısında əyləşənlərə? Əl qabiliyyətinizdən danışın biraz, görüm evdə nə iş görürsünüz? Əsas məsələ evdarlığınız var mı? Mənə birinci. Sual sizin ikinizə aiddir də. Hə, də subaylara təbii Bəli, nişanlı. Nə bilim, yaxşı yemək pişirə bilirəm. Evde yığışdıra bilirəm. Bilirsən evi yığışdıra. Əlbəttə. Aha. Bu qədər də, yəni evlə ilgili nə varsa, yəni Birinci hər evi şeyi bilirəm. silirlər. Əlbəttə Birinci silirlər. süpürürlər. Birinci silirlər. Bir soslayırlar. Sonra Evi silirlər. birinci silirlər. Silirlər? Hı. Niyə? Çünkü evi silirlər ki tozu yatsın, ondan sonra süpürge çekirlər. Aa. O Bilmirdin. zaman ben bugüne kadar yanlış eləmişəm. Tamam. Gördün. Elə de yoxlayaram. Ama mən həmişə yani elə eləmişəm. Nənəm elə öyrədib mənə, bilmirəm. Evi birinci süpürürsən toz Birinci qalxsın yok göyə. da yani Nənəmin vaxtında rəhmət deyin kızı toz soran olur. Soran yok da süpürge olsun tamam. Ha İndi kim yaxşı. süpürge gəlir ki? Ne bişirirsen qayğanaqdan başka ne bişirirsen ay Valla üç bacı qəşəng üç bacı da olmasa pişirə bilirəm. Ne onda gəl sənin oğlum alım. Mənim oğlum seviyorum. Ay can. Nəm qəşəng üç bacı da olmasa Aha. pişirə bilirəm. Bu kadar Sonra? Hələ ki. Sonra plov Üç bacı neçə gün yiyəcək? Yəni evdə ya. Da var da. Sonra nə olacaq? Salatlar eləyə bilirəm qəşəng. Sən gəlin alırsan, özünə povur alırsan. Yox, hər bir gəlinin də mətbəxi olmalıdır. Yəni ən azından hə, bişirə bilər də arada. Yaxşı. Çay zat dəmləyə bilirsən? Əlbəttə. Alınır. Danış da, danış evin tikilməsin.